Salam, hər vaxtınız xeyir olsun. Bugün canlıda bişirdim. Burada 7 rəqəmdir. Burada da 5 rəqəmdir. Bilmirəm, oradan görünür. Gözlüyüm, bir dənə götürüm. Yavaş-yavaş göstərim sizə. Bax, bu 7-dir. Deməli, 3 dənə 7. Bir də 5. Baxın, bu da 5 rəqəmidir. Görsünüz, 5 rəqəmidir. İndi bişibdi ya. Sına bilər da, yəni ona görə astarojna götürürəm. Astarojna diveri zakrivayca. Yəni yavaş-yavaş götürürəm ki, 57 olar. Gözlüyün, sizə ürəkliyini də göstərərəm. Burada da, baxın, ürəklidir. Ürəkli. Burada da, deməli, neçə dənə var? 1, 2, 3, 4, 5, 6, 7, 8 dənə. Bu da 2 dənə tort olar. Ürəkliyini də bir dənə göstərim, baxın. Hırsı nə qəşəndir? Baxın, qəşəndir. Bilirəm, yanında yazarlar resept. İnstagramda yazın, adım belə gedir. İnstagramda verərəm sizə resepti. Səs ataram, çalışaram. Vaxtım olsa uşaqları apararam bugün onların saçını qıxdırmaya. Çalışaram orada onları saçını qıxa-qıxa sizə səs atın, başa salın necə. Çünki resepti paylaşdım o sabah, biri yazdı belədir, biri yazdı elədir, biri yazdı belədir. Elədən sayılə lütfen Instagramın direktinə yazın, mən də sizə səs atım. Öpürəm sizi, inşallah videomu bəyənərsiniz. Sağ olun.